Salam dostlar, kanalıma xoş gəldiniz. Bugün eklerin hazırlanmasını bölüşəcəm sizlərlə. Ekler hazırlamaq üçün 1 stəkan su tökürük bir qaba. 1 xörək qaşığı şəkər tozu. 75 qram yağ tökürük. Və bunları ocağın üzərinə yerləşdiririk. Yağımız tam əridi. Və 1 stəkan unu bura əlavə edirik, qarışdırırıq. Pişiririk. 2-3 dəqiqə ocağın üzərində qarışdıra-qarışdıra. Altını söndürürük, gözləyirik. Biraz soğusun, tam yox. İliq halına düşsün. İliq halına düşdü xəmirimiz. 4 ədəd yumurtanı bir-bir buraya əlavə edirik. Bir yumurtanı tam həll edirik. Zəif xodda. İkinci yumurtanı vurdum. Üçüncü yumurtamızı vururuq. Sonuncu yumurtamızı vururuq. Mətbəx torbasına ucu belə bir spiritlə doldururuq bunun içinə. Kağızımızın üzərinə ...170 dərəcəli sobada ağzını açmadan yarım saada kimi pişməlidir. Çünki ağzını açsaz bunun havası alınar, yatar aşağı, tort kimi. Ona görə ağzını açmayın, tam pişənə kimi. Eklerlərimiz pişdi, artıq hazırdır. Çox yüngüldü. Görürsünüz, emmə olmadı. Tam soyduqdan sonra kremləyəcəyik inşallah. Kremi hazırlayırıq. Yarım stəkan süddü, soyuq süddü. Bir paket krem şantinin yarı hissəsini tökəcəm. Çünki biri bir stəkanın normasıdır. Kremimizi torbaya doldururuq. Bir arxa hissəsindən, böyür hissəsindən belə krem doldururuq. Belə bu formada. Şokolad əritdim. Mən içim fıstıqlı şokolad əritdim. Siz sadə də əldə bilərsiniz. Bunları şokolada batırırıq. Burada qurusun. Şokolad sonra qaba yığarıq. Dostlar, eklerlerimiz hazırdır. Bəyəndirsə kanalımıza dəstək olmağı unutmayın. Hər biriniz öz minnətdarını bildirəm izlədiyiniz üçün. Bir dənəsini kəsib göstərmək istəyirəm. İçinin necə alındığını göstərmək istəyirəm sizə. Baxın, içi görün, görün nə gözəl alınıb. Dostlar, yeni videolarda görüşmək ümidi ilə hələlik.